Suraxanı rayon polis idarəsinin cinayət axtarış şöbəsi və 31-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində ayrı-ayrı vaxtlarda rayon arasında evlərdən oğurluq edən şəxslər saxlanılıb. Əməliyyat zamanı paytaxt sakinləri Ramin Qocayev, Cəbrail Abdullayev və Ayşən İsmailova tutulublar. Onların Suraxan rayonunda 60-dan çox evdən əsasən məişət əşyaları, mobil telefonlar və digər avadanlıqlar oğurladıqları məlum olub. Oğurluq eləyirəm dostlarımla, Cəbrail və Ayşə ilə. Suraxan rayonunun ərazisindən oğurluq eləmişik. Arası 50-60 dənə evə girmişəm. Mən daşıyıb çıxartmışam, dostlarım da kömək eləyib aparmağa, satmağa. Oğurladığımız əşyaları satandan sonra pulu bölüşdürüb öz aramızda istifadə edib, narkotik maddə verirdik. Faktlarla bağlı 31-ci polis bölməsində toplanan materiallar Suraxan rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Dəstə üzvlərinin paytaxt ərazisində digər analoji cinayətlər etdikləri də istisna olunmur.